Xoş gördük hər kəsi, xoş gördük hekayə sevərlər. Bu günləri Orxanla hekayənin 33-cü bölümü sizlərə təqdim eləyəcəm və bu gün El Clasico oyununu oynayacağıq dostlar. Barsanın heyətində Reala qarşı mübarizə aparacağıq. Bəli, keçən videomuza video like etməyi və gözə kommentdə fikirlərinizi bildirməyi unutmayın və hələ də kanalımıza abunə deyilsinizsə aşağıdan kanala abunə olub dəstək ola bilərsiniz. Yenə qeyd edirəm. Yaxşı layiq gəldiyi təqdirdə dərhal növbəti bölümləri sizlərə təqdim edirəm. Keçəyin dostlar. Bəli dostlar, bu günləri 3 möhtəşəm oyun olacaq. İspaniyol, Real Madrid El Clasico və Sporting Çempionlar Liqası. Və fikirləşirəm ki, dostlar, artıq öz mövqeyimə çəkilim. Sol cınaqda heç də yaxşı qol vura bilmirəm. Bax, burada mən heç də yaxşı oyun göstərə bilmədim, dostlar. Elə center forward olaraq oynayım, məncə orada daha yaxşı oynayım. Klubun tək bəklədiyi şey zəfər, məzarət yox, sahaya çıxın və qazanın. Bəli. Çox gözəl fikirlər bildirir və Vidal gəldi, görüşdü. Sergio Roberto'la söhbət eləyirlər və məncə bu oyun maraqlı olacaq. Bəli, yenə də bizi solda oynadıran, ola bilsin ki, gələn oyundan artıq biz artıq əvvəlki center forward olaraq çıxış edəcəyik. El Clasico-ya yaxın biz centerdə oynayacaq. Bəli, başladıq oyunumuza və lig maçında görək 3 xalı qazana biləcəyim dostlar. Əvvəlli başda İspaniyol Barsa kimi oynayır, Barsa İspaniyol kimi oynayır dostlar. Topla belə paslaşmaq yoxdur. Artıq bilirsiniz də, hər ildə bir komandanın uğuru olur. Yəni, bəli, topa baxa, qola bax nəyə. Sadəcə, bəli, görürsünüz də dostlar, yəni Barcelona meydana çıxıb sadəcə oynamamaq üçün, yəni görünür artıq. İndi isə, bəli, görün necə şov göstərirlər və komanda kimi oynayırlar. Oyun başlayan kimi bastırdılar və qollarını atdılar. Və bizimkilər elə burdan çıxa bilmirlər. Bax, heç də pas istəmirəm, heç bir şey istəmirəm. Özləri oynasınlar. Əla pas! Bax, belə pasa nə düşür? Və pas verə bilərdin, pas verə bilərdin. Gördünüz dostlar, elə bir pas verdim ki, ged vur amma vura bilmədi dostlar. Yox dostlar, orta transferdə mən Barsadan getməyi düşünürəm. Şəhərlərinizi gözləyirəm dostlar. Yəni, sizin istəyinizlə mən Barsaya gəldim, amma Barsada çıxdığımız oyunlara saysaq, qol sayımız çox azdır. Hoppala, nəyi çıxardır axı bu? Nəyi çıxardır axı bu? Bir baxın dostlar, zərbəyə fikir verin. Oyunumuz alınmır da, oy, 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 oy. Solla götürüb, sağla elə bir zərbə vurdu, bu qalçı belə baxı. Bunu cəzalandıracam dostlar. O topu qaytardığına peşman edəcəm dostlar bunu. Və tutdu topu. Diego Lopez. Kapitandır dostlar və o cür qolu buraxmadı. Və keçdi. Top almırlar, fikir versiniz. Top ala bilmirlər. Meymunluq edirlər. Belə geçsəm, mən həqiqətən də ümumiyyətlə oyunlara çıxmayacam və orta transferdə bu 3 oyunda əgər mən qol vurmasam, fikirləşirəm ki, artıq komandadan gedəcəm. Həqiqətən, 90-dır hələ də bu oyunçu olaraq. Əla uğurladı və qaçdıq. Və bu şansdır dostlar. Amma bu müdafiəsini keçmək lazımdır. Keçdim. Zərbə də vurdum, amma heç nə. Gör, haradan çıxartdım topu və İrəliyək və bu müdafiəçi mənim başıma bəla olacaq. Keçdim. Pasta verdim. Və artıq biraz Barsanın təzyiqini görmək olur. Biraz yavaş-yavaş soxula bilər komanda, amma dəqiq oynasın gərək. Və mən müdafiəsi çox zəifdir Barsan. Pikeni çöldə saxlayır, əməkçi. Mən başa düşmürəm. Pikeni niyə görə? O, bu qol kibir pişikdir. Nədir bu? Gör, nəyə tutur? Qaytarmır, ha, tutur. Bələ, Diogo Lopez'in demək olar ki, günü oldu bu günləri və çox gözəl zərbələr vırdıq topa qapıya, amma 2 dənə məncə yaxşı zərbəmiz oldu. O da qola getmədi. Qal kiber çox inamlı idi dostlar bu günləri. Görək, ikinci time qol vura bilməsə, 70-əcən qol vura bilməsə, məncə çıxardacaq bizi çölə.
Əla paslaşdıq. Bax belə. Texniki oynamaq lazımdır uşaqlar. Ver də da, da vermə, vermə. Bəli. Heç nə, heç nə. Bəli, Vidala qarşı sərt oyun var idi. Topu qaldırdıqdan sonra sürüşmə fəndi etmişdi və əgər ki, yaxşı, bax bu imkan versə mənə. Of! O, yetər! Yenə də girmədi dostlar. Çox gözəl yaxın məsafədən məncə vurmaq olardı. Görək dostlar, bu oyunu udusuq çox pis olacaq. Məncə artıq 70-dən sonra bizi çıxardacaq söylə. Çünki qol vura bilmədik, ona görə biz çıxacağıq məncə. Əla pas. Verkaç elədik. Qaçırıq. Və yəqin ki, pas verərsən. Yanındakı oyuncuya verir heç olmasa. Arxaya verir, yaxşı. Bu nə pasdır, la? Bu nə pasdır? Bu nə pas idi, axı? Bir normal bir pas verdi, hə? Amma zərbə yaxşı tutmuşdu, dostlar. Bəli, Barcelona da pas verə bilmirlər. Əslində, dünyanın ən pasla oynayan bir komandasıdır Barcelona, amma burada sistem elə qurulub ki, PES19-da Barca pasla oynaya bilmir. Çox gözəl. Hərdən oynayır, amma həmişə olmur o da. O da gərək uduzasan ki, oynasınlar. Əl çəkmir. Əla pas. Kimə verdi? Hə, yaxşı qutardıq. Elə bildim, auto verdi pası. Və yenə zərbə alınmadı. Sərt oynamışdı, amma hakim onu gördü. Amma saxlamadı, dostlar. Baxaq bir daha. Yəni, baxın. Bəli, atlanmasaydım, topu götürürdü. Sərt oyun idi da bu. Bəli, bizi 66-cı dəqiqədə atdılar çölə. Deyəm belə gəldi. Bəli, dostlar, elə 1-0 da qutardı. 1-1 deyilə, 1-0 qutardı, dostlar, oyun. Və məncə ulduzu Diego Lopez alacaq. Bəli, Diego Lopez 7.5 oldu. Bütün topları qaytardı, dostlar. Bəli, Real Madrid udub, amma biz məğlub olmuşuq. El Clasico olacaq bu günləri. Bu oyundan sonra El Clasico olacaq məncə. Bəli, El Clasico gəlir və bu dəfə isə Real'ın meydanında oynayacaq, dostlar. Əla, pas gəldi. Amma müdafiəçilər 3-4 nəfər çıxdım. Pas da verdim. Oradan çıxmaq elə böyük bir şeydir. Vur qapıya da. Bəli. Qaytardı. Navas qaytardı. Görün necə paslaşdıq. Görün baxın. 5 nəfərin içindən çıxdım, pas verdim dostlar. Bu deməkdir ki, qırğın olacaq. Qapı dirəyi dostlar, qapı dirəyi. Bəli, qapı dirəyi. Qol hər iki komanda hücuma oynayır. El Clasico olduğuna görə. Oy, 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 saxla. Bəli. Hərəkət gözəl idi. Bu möhtəşəm hərəkətə sarı kart düşür. Bəli. Dəyər, həqiqətən çox gözəl bir hərəkət idi. Baxaq bir daha. Varanı demək olar ki, pis vəziyyətə qoydum və burada isə görək Messi bunu bacaracaqmı? Görək. Və yenidən cərimə zərbəsi ola bilər. Vur! Heç kim vurmadı topa. Gör, nə qəşəng pas çıxarmışdım amma vuran olmadı. Əla paslaşma. Çox gözəl. Və sürət irəliyirik. Və pas verdim. Yenə də vuran olmadı. Pasla oynayıram dostlar. Ortada məncə daha yaxşı oynayırıq. Bəli. Pas gəlsin. Görək. Bəlkə də. Bəlkə də qol olacaq. Bir dənə də qaldır. Bir dənə də qaldır. Saxlama. Və yenə korner. El Clasico qırğın gedir dostlar. Və hər kəs bu əl çəkmir məndən. Of, kəlləni yaxşı yerə qalxmadı, amma nəsə var, bəli, çox gözəl. Zərbə, oy, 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 yenə çıxartdı Navas. Çox möhtəşəm başlamışıq, dostlar. Çox Suarez-dən pas və tabanla çəkdi və çıxartdı Navas, gör, nəyi çıxartdı. Yenə korner və burada imkan vermirlər hələ ki mənə və
Qalxdı, kəllə vurdum, alınmadı. Və deyəsən bizimdir top. Bəli, bizimdir. Yenidən hücum qurmaq lazımdır uşaqlar. Və out bizimdir bu dəfə də. Demək olar ki, Realı sıxmışıq və bu təzyiq davam edərsə biz qolumuzu atacağıq. Top elə ayağımda deyil. Nə olub? Bəli, gəlin uşaqlar. Burdan nəsə qol iyi gəlir. Əla paslaşma. Çox gözəl və pas versən qoldur. Pas versən qoldur. Və qol! El Clasico-da qol. Və Real Madrid vurdu dostlar. Bəli. Real'a bax bu qola görə möhtəşəm bir qol idi dostlar. Həqiqətən yəni. Baxaq bir daha. Oy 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 oy. Və burdan gör necə şığadım ucuma və burada isə artıq boş qapıya verdi və Əhsən Suarəsə, Əhsən Orxana hesab açıldı El Clasico-da və imkan verməyin uşaqlar və yaxşı qutardıq, yaxşı qutardıq deyəsən bir dənə kontratak gəlir, gəlir kontratak dostlar, bəli, sürətli kontratak gələ bilər və orada Messi əgər yaxşı keçid elə bilərsə, yaxşı keçid elə bilərsə və yəni keçid etdi və pasta verdim, Suarəsə çatmadı, bilirəm iti pasları verirəm cınaqdan. Və şans daha çoxdur ki, qov, bu mənə güdür, burası hündürdü. İmkan vermirlər dostlar, bəli. Və kəllə gəldi və qalış kiperin düz üstünə. Və yenidə kontratak ola bilər. Düzgün qurularsa uzun kontratak, amma gedikdir artıq. Əla, çox gözəl və əla qaçdı, sürət yığdı, içəri girdi və hardan çıxdı, hardan çıxdı. Bir əzə sürətli olsa məncə qarşı alınmaz olar. Və burada təkəm. Baba. Bəli, sərt oyun var idi. Sərt oyun var idi, amma hakim susur. Əməlli başdı, topu sinəyə alıram. Bəli, sarı kart. Və səhv eləmirəmsə, biyaq onun sarı kartı var idi. Və deyəsən, ikinci sarı ilə qovulacaq. Yox, varan ilk sarısıdır dostlar. Varanın ilk sarısıdır. Yavaş-yavaş, biraz pressing var. Və imkan vermək olmaz. Və qol! Yox, çıx girmədi. Necə ucum idi axı? Burada nələr baş verir axı? Əla pas gəlib. Pas gəlib. Çox gözəl. Sürət. Pas da verəcəm. Sürət də yığacaq. Amma keçə bilmədi Suarez. Çox qəşəy pas idi. Əla. Çox gözəl. Yavaş-yavaş gəlin uşaqlar. Və nəsə baş verir dostlar. Bəli. Sərt oynamışam hakimin fikrincə. Baxaq bir daha. Bəli. Ayağına basmışam. Əlbəttə, bu sərt oyundur, amma həmişə bunu belə düzgün şəkildə aparsa, mən bunu sərt oyun kimi qəbul eləyərəm. Amma bəzən oyuncular vurub oyuncunu qıçın sındırırlar, sərt oyun kimi görmür. Əla pas! Və çox gözəl, sürət yığdım və bəli, dumurlandı oyuncu öldü. Bax, sərt oyun kimi qəbul eləyirsənsə, bunu sərt oyun kimi qəbul elə. Eləmirsənsə, artıq heç bir oyunu sərt oyun kimi qəbul eləmə. Yəni, burada hətta oyuncu iki dəfə yerində fırlandı. Yenə də onu sərt oyun kimi görmür. Baxın, sərt oyun kimi qəbul elədi bunu. Baxaq bir daha. Burada sərt oyun, baxın. Həqiqətən, PES-də düzgün qurmayıblar oyunu. Yəni, burada nə var ki? Topu ayağından çıxartdı, götürdü də. Amma o məni əməlli başlı vırıb yıxmışdı yerə. Amma onu sərt oyun kimi görməmişdi. Bax, buna görə mən PES-in hakimlərindən razı deyiləm. Bəli, oyun bitdi 1-0. Bizim qolla oyun bitdi və çox gözəl bir qələbə qazandıq. Nəhayət dostlar, El Clasico-da önəmli bir oyunda qolumuzu atmağı bacardıq və ulduzu aldıq. Və növbəti oyunu Çempionlar Liqasının oyunu olacaq. Səhv edirəmsə, mən oyunda iştirak etməyəcəm. Artıq dərəcəmiz 90 dərəcədir. 120 oyuna çıxmışıq bugünə kimi və İrəliyək, Sportingə qarşı oynamayacaq. Cəzalı olduğunuz üçün oynamayacaqsınız, bəli. Və o möhtəşəm qolu göstərir dostlar. Gördüyünüz kimi, Barcelona 2-2 qalıb və qrupdan çıxdıq dostlar. 9 xalla səhvələmsə, axırıncı oyuna qalıb Chelsea ilə oyunumuz var. Və oyunda artıq bilinəcək ki, biz qrupdan çıxırıq, yoxsa yox. İrəliyək dostlar. Və növbəti oyunu Atletik Bilbao-a qarşı oynayacaq. Bugün ilk 11-dəsiniz, əlinizdən gələni edin, deyir.
və irəliyə dostlar. Mənim Barsada oyunum alınmır dostlar. Düzdür, qol vururam. Artıq Ərzurum Sporda bəlkə də biz oynasaq daha yaxşı oynayarıq. Yəni Ərzurum Sporda biz zəif bir oyunçu idik, amma Qalatasarayda üzr istəyirəm. Qalatasarayda mən daha yaxşı oynayırdım. Elə mən orada funksiyam 79 idi, amma yaxşı oynayırdım. 75 idi, yaxşı oynayırdım. İndi məncə Qalatasaraya getsəm, hər oyun qol ataram. Həm də ki, La Liga ilə Türk Ligasının səviyyəsi də bir deyil. La Liga daha səviyyəlidir, dostlar. Həm də ki, burada güclü komandalar var. Keçdim! Amma gövdəsi necə verir qabağına? Necə verir? Gəlib müdafiəyə center forward olaraq top daşıyıram. Yəni, bu da artıq görünür də, yəni. Siz görürsünüz yəqin ki. Və hər daşın altından mən çıxıram. Baxın, gəlib mənə ayağıma dolaşır. Cınaq açılıb, bəli. Bax, belə açılım, verim pası. Mən oyun quruculuq eləyirəm, burada. Heç kim yoxdur müdafiədə, ona baxın, gedir. Mən dala getməsəm, topu almasam. Oy, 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 oy. Pas ver. Və pas gəldi. Və əla, əla. Yanda müdafiəçilər var. 2 dənə müdafiəsi var. Keçsəm, keçsəm. Vurmadı, kvadratı bastım, vurmadı. Və nəsə var, dostlar, bəli. Hoppala! Zərbə tutmadı. Hərəkət gözəl idi. Yala pas. Çox gözəl. Və pas ver. Pas ver. Daha vermədin. Daha istəmirəm. Ver. Yaxşı, indi ver. Bəli dostlar. Hesab bitdi. 86-cı dəqiqədə möhtəşəm cərmə zərbəsindən qol. Bəli. Bəli. Cərmə zərbəsindən. Baxın. Möhtəşəm bir qol attı. Coutinho. Baxsa doğrudan da çox baxımlı bir qol idi. Lazımlı və yerində bir qol idi. Məncə Messi-dən daha yaxşı vurur Coutinho. Və gördüyünüz kimi elə ulduzu da aldı. Bəli. Bu oyunda belə getdi, amma 3 xallı qazana bildik. Atletik, Real Madrid ulduzu Valencia və əslində Realın ulduzmaq üçün artıq bu dəqiqədən sonra bizə sərf eləmir. Gördüyünüz kimi artıq Valencia irəliyir və 90 dərəcə ilə biz oyunçu olaraq 90 dərəcəyik. Gördüyünüz kimi Barcelona'dan yeganə bir oyunçu çıxıb bu ayın ən yaxşı oyunçusu olaraq. Sevilla ilə oynayacaq dostlar. Çətin bir oyunlardan biri olacaq. Bugün ilk 11-dəsiniz. Əlinizdən gələni edin. Bəli. Və başladıq oyunumuza. Sevilla da oyunda görək nəsə edə bilməsək, artıq gələn bölümdə ola bilsin biz artıq Barcelona'dan çıxmağı fikirləşirik. Çünki doğrudan da heç ilə yadda qalmırıq oyunlarda və görək. Məncə bu oyun qol vuracaq. Ürəyimə damıb dostlar. Görək. Əla! Bu nə səhv idi və müdafiəçi var yanda. Müdafiəçini keçdi və bu hardan çıxdı. Və yaxşı qutardıq. Patqat tutmadı. Çox inamlı oynayırlar dostlar. Sevilla çox inamlı oynayır, amma Barsa top ala bilmir. Fikir verirsiniz. 2 nəfərə 5 nəfəri fırlatdılar. Yəni mənə top ala bilən oyunçular lazım, komanda lazımdır. Top ala bilmirlər, baxın. Və yaxşı gəldi top. Top gəldi bizə və heç kim yoxdur. İrəliyək də, heç kim yoxdur da. Çox gözəl. Pas verək. Və oy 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 zərbə top qapının yanından keçdi. Bax bu şansları vurmur, baxın. Nələr baş verdi burada? Nə baş verdi ki, mən bax elə bir pozisiyona əldə etdim. Pas verə bilərdim. Amma risk də böyük idi. Topu 100% qoldan necə pas verəsən? Adam ürəyi də gəlmir. Hayfo topa. Pas sirik. Çox gözəl. Əla pas. Verzinağa qaç. Deyəsən qol gəlir. Deyəsən qol gəlir. Əla pas. Gör necə oynadıram oyunçuları və pas sirirəm. Yenidən pas sirirəm. Və bu dəfə qaytaracaq. Oy, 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 oy. Yetər artıq. Nələr boş verir axı? Niyə görə belə olur? Niyə görə mən qol vura bilmirəm? Əla pas. Və bu dəfə ver. Bu dəfə ver. Məncə bu dəfə vuracaq və bu dəfə də vura bilmədim. Bu dəfə də vura bilmədim. Dağıdıram müdafiəni, amma qol vura bilmirəm. Oy, oy, oy. Atdım 9-luğa alınmadı. 38 dəqiqə geridə qalıb. Əla pas göylə. Və qaytar, qaytar, qaytar.
gəlmədi. O qayıtsaydı, vursaydı məcə gol idi. Çünki oradan topu qaytarmaq çətin məsələdir. Bəli, deyəsən burada gol iyi gəlir. Gol iyi gəlir və zərbə top qapıdadır. Bax belə qola varam. Sol ayağı ilə elə bir zərbə vurdu ki, əhsən həqiqətən də. Bir sözlə əhsən. Baxaq bir daha qola. Bax. Gol vurmırıq, vurmırıq amma birdən vururuz dostlar. Baxaq bir daha qola. Oy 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 oy. Gəlişinə zərbə idi və bu zərbəni məncə qarşı belçin çox çətin idi çıxartmaq. Bəli, Sevilla ilə hesab açıldı artıq. Artıq yavaş-yavaş formamı qazanmaq istəyirəm və 10 nömrəni istəyirəm. Messi'nin nömrəsini istəyirəm. Ona görə yaxşı oynamalıyam ki, Messi'nin nömrəsini alım. Əla pas. Və ver. Çox gözəl. Və kim var? Kim var orada? Pasa baxın. Və pas ver. Və pas niyə aldım ondan dostlar? Nişəhlərdə dostlarımız deyəcək ki, o pası verəndən sonra pası niyə görə dala aldın? Həqiqətən də möhtəşəm bir pas idi və istəyirəm özüm qol vurum. Biraz orada paxıllıq elədim dostlar. Bir qol sürüşkən hesabda elə tam qələbə qazanmış deyilik. Ona görə ehtiyatlı olmaq lazımdır və pas ver, pas istəyirik. Çox gözəl, yorulmuşam və topu götürmədə də çətinlik çəkirəm. Çox gözəl pas! Bu nə paslardır axı? Bu nə paslardır? Zərbə alınmadı. Amma pas da vermək olardı dostlar. Pas verdi, kimə qaldırırsan topu? Oyunun bitməsi istəyirəm oyuncular. Bəli, buradan bir dənə pas gələrsə kontratak olar. Pas gələrsə, ver. Əla pas. Amma götürdülər. Hər kəs yorulub demək olar ki. Bunu keçə biləcəm görəsən. Oy, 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 oy. Mən belə plasaları vururam amma qol olmur da. Qol olmur da dostlar. Bəli. 51-ci dəqiqədə möhtəşəm bir qol və hesab 1-0 qutardı və La Liqada növbəti xalımızı qazandıq. Sevilyadan xal almaq elə belə bir şey deyil. Və hər ay, bax, belə ilin ayın oyuncusu seçilsə, məncə dünyanın ən yaxşı oyuncusu da seçilə bilərik. Artıq liderlə aramızda 4 xal fərq var və növbəti bölümdə artıq məncə ola bilsin ki, biz liderliyə yüksələ bilərik. Və gördüyünüz kimi növbəti oyunu Alves ilə oynayacaq. Bugün ilk 11-dəsiniz, əlinizdən gələni edin. Və doğrudan da möhtəşəm qollar atdıq və ümidvaram ki, çox maraqlı bir oyun keçdi və dostlarımız möhtəşəm bir like etdi. Yenə qeyd edirəm, 700-800 like-dən bir hekayənin növbəti bölümləri sizlərə təqdim edəcəm. Ona görə də hər izləyən kəsdən bir like gözləyirəm. Çətin bir şey deyil dostlar, like edin ki, əziyyətimiz yerdə qalmasın və kanalımıza da abunə deyilsinizsə, aşağıdan kanala abunə ol düyməsi üstündən basırsınız və maraqlı paylaşımlardan xəbərdar olursunuz. Özünüzdən müğayət olun, Allah amanında. Gələn videolarımızda görüşərik. Sağ olun.